Azerçay'ın təqdimatında Azerçay YouTube kanalında bugün çox doğma istedadımızla sizi tanışacağız. İstəmirəm daha səni görmək. Kim dedi ki sənə geri dön gəl. Bu sevgi salır bizə kölgə. Getməlisən qabaq tadı dön gəl. Sevdim səni necə gecə gündüzü sevir onu görmədən. Sevdim səni necə ay aşıq günəşə özü bilmədən. Dilim susur, gözler deyir git. Yoxdur ümit, dönme geri git. Günahınla, savabınla git. Git, baxma geri, dönme geri git. Qonağımız səhnə adı His kimi tanınan Röya ilə tanış oluruq. Daha yaxınla Röya. Necəsən? Çox sağ ol, siz necəsiniz? Yaxşı, çox sağ ol. Səni tanımama, qarşılıqlı belə canlı olaraq tanımama çox şad oldum. Təşəkkür edirəm gəldiyinə görə. Röya, nə vaxtdan musiqiyə başlamışsan? Musiqi yaradıcılığım əslində 15 yaşımdan başlamışam, amma sırf profesional olaraq bir ildir. Belə. Hardan yarandı bu his, bu həvəs? Daha öncə, yəni 15 yaşından öncə var idi musiqiyə həvəs, yoxsa sadəcə olaraq? Ümumiyyətlə, məndə səhnəyə həvəsim var həmişə uşaqlıqdan. Harada işıq, kamera gördüm, qaçırdım oraya. Mən də buradayım. Məsələn, yəni uşaqlıqdan var belə. Çəkir səhnə səni. Hə. Məsələn, cəmaat toya gedirdim. Bəylə gəlinə baxanda mən operatoru izləyirdim ki... Şey, televizorlara baxırdım. Səni göstərəm. Qaçırdım, hoppanırdım ki, mən də buradayım. O uşaqlıqdan var o həvəs məndə. Aha, o həvəsini elə bilib, bax, burada kameralar səni rahat çəkir. Röya, ən çox hansı janra üstünlüyü verirsən? Hansı janrda özü daha rahat hiss edirsən? Əslində, konkret bir janrı izləmirəm. Hip-hop ola bilər, pop var, qarışıq. Yəni, musiqi mənə tutsa, yəni, fərqi yoxdur, nə janr olsun. Klasik ifa edirsən, yoxsa necə? Az. Az. Hip-hop məncə daha çox mənə rahat hiss edirəm. Özümü görürəm hip-hopda. Mahnılarının musiqilərini kim yazır, sözləri kim aid olur? Müxtəlif insanlara aiddir. Müxtəlif. Yəni, konkret bir adamla işləmirəm. Dəyişir. Kim yaxşı mahnı təklif elədi, deyirəm, mənə bu da alıram bunu səndən elə. Sən üçün çətin olmadı ilk başlayan ərəfələrdə? Nəinki, biraz... Oldu, təbii ki, mən deyirdim, mahnı çıxardım, deyirəm, sizə bu 1 milyon vurdu, heç indi 20 min deyil var. Çətin səbirli olmaq lazımdır sadəcə. Onu öcə gördüm ki, doğrudan səbirli olmaq lazımdır. Başlayanda biraz həvəsli başlayır. İndi də həvəsliyəm o heç, amma... Başqa cür fikirləşirdim, amma əslində başqa cür oldu. Sadəcə səbir lazımdır. Amma məncə sənin musiqilərin ifa etdiyin mahnılar həqiqətən də bəyənilir. Bəyənilir, amma birinci yox. Əvvəllər yox. Amma təbii ki, zaman lazımdır. Çünki özün də dediyin kimi, son bir ili daha çox başlamışsan profesional səhnədə. Amma mənə də gəlir ki, bu bir il ərzində yetərincə... Yaxşı nəticədir. Məşq prosesləri necə keçir? Necə məşq edirsən? Gün ərzində nə qədər vaxt ayırırsan məşq və? Yəni, artıq mahnı məndədirsə, hər gün demək olar hazırlaşıram. Hər gün qulağımdan aşınıq, gözüm üçün oxuyuram, evdə qışqırıram. Evdəkilər necə yanaşı məşq? Sakit ol. Deyir, başa düşdüyü də ulduzsan, bəs dedir. Amma yəni, hər gün çalışıram, hər detala fikir verim, çox diqqətli oluram. Bax, sənin kimi bir çox gənc müğənniləri var ki, artıq son zamanlar... İfa edirlər, bəyənilir, dinlənilirlər. Rəqabət hiss edirsən, yoxsa? Yox. Məncə, yox. Təbii ki, var gənc. Gənc var istedadlar. Amma mənə kimi yoxdur. Var, mənə kimi yoxdur. Biraz pis dedim. Özvənə görürsən. Yəni, mən demirəm, mən əlayam. Təbii ki, mən onlardan pis də ola bilərəm, kimlər üçünsə. Amma mənə uyğun görmürəm hələ ki, xanımlardan, bəylər heç də. Bax, səncə səni onlardan fərqləndirən cəhətin nədir? Fərqləndirən cəhətim? Mən ümumiyyət bütün işlərimi kliplə təqdim edirəm. Pis də ola bilər, bu yaxşı da ola bilər. Yəni, bacardığım qədər nəsə istəyirəm, yaxşı olsun. Bu işlərdə biraz maddiyyat tələb edir deyə
biraz keyfiyyətsiz o görünə bilər. Ama biz ona da oradan can qoyuruq o işlərə. Daha sonra məncə mən dəyişirməyəm hər janrım. Hər mahnım fərqli-fərqli janrlardadır. Bu məni fərqləndirə bilər. Daha sonra bilmirəm. İfada bəs. İfada, janrdan əlavə, ifa tərzində. Mən bir şəxslə işləmirəm, ümumiyyətlə dəyişir məndə hər dəfə. Prodüserləri. Özümü tapmaq istəyirəm, məsələn, kim məni başa düşür. Yəni, belə axtarıram, hələ ki, axtarışdayım. Amma məmnun qalmırsan, yəni ki, qalıram, yox, qalıram. Sadəcə axtarışdayım yenə də. Bəlkə daha yaxşı, bəlkə daha yaxşı kimsə ola bilər, mənə başa düşən, mənim beynimdə olan, belə. Yəni, səni hər zaman dəstəkləyən, sənin sənətində, belə deyək də, dəstək... Yox, xeyr. Yəni, mənə daha... Okey, buyur. Yox, mən sadəcə olaraq, məsələn, hər zaman belə sizi verilişimizə dəvət etmədən öncə belə deyək də, qısa bir araşdırma etdik və özünüzün də dediyi kimi siz prodüserlərinizi çox sürətli dəyişir, bəli. Yəni, ola bilərmi ki, siz artıq qərar verəndə mən artıq bu prodüserlə çalışacağım, amma o artıq deyəcək ki, yox, mənə yox demirsən, çalışmayacağım səndə. Mən ümumiyyətlə işə başlayanda, yəni, konkret demirəm mən sənlə işləyəcəm. Sadəcə deyirəm bir proyekt işləyə baxaq necə olur. Və hal-hazırda da işlədiyim prodüser yoxdur əslində. Gələcəkdə, maybe, ola bilər. Röyə, təklif edirəm sənlə ilk musiqini alaq. Hansı mahnını ifadə edəcəksən? İstəyirəm 3 gün əvvəl çıxıb. İstəmirəm adlı yeni mahnım. Və çox sevildi. İstəyirəm onu ifadə edəyim. Buyur. İstəmirəm daha səni görmək Kim dedi ki, sənə geri dön gəl Bu sevgi salır bizə kölgə Getməlisən qabaqdadır dön gəl İstəmirəm daha səni görmək Kim dedi ki, sənə geri dön gəl Bu sevgi salır bizə kölgə Getməlisən qabaqdadır dön gəl Ey Bu qız sənin kölən deyil qara qulun Keçmişimi satalıram, nədir para pulu? Olan olub demə denən, dünən ara olub Məni mənə qaytar ki, mənə qalan odur Soyuqluq birdən yox, aram-aram olur Unutmaq itirib, aramadan olur Yeni biri gəlir güya, yara saran olur Sonra yenə yalan olur, yenə yara olur Yerim deyil səni yanı, yerin deyil yanım Bu puzzle-da olmadın ki, sən o biri yarım Bu ürək ona görə köz olub yanır Onu doğma olan atıb gedir, ya dolanlar qalır Ya dolanın başına de yanında mı qalım ya Soyadını daşıyım ya adında mı qalım Bunu qəlbimə qoyduğun izlər bilər Səni istəmirəm, istəmirəm daha səni görmək Kim dedi ki, sənə geri dön gəl Bu sevgi salır bizə kölgə Getməlisən qabaqdadır dön gəl İstəmirəm daha səni görmək Kim dedi ki, sənə geri dön gəl Bu sevgi salır bizə kölgə Getməlisən qabaqdadır dön gəl Qayt, demə mənə qayt, bunun ötü biri ay Yoxdur daha bizim üçün bu sevginin payı Vurduğun o yaralara neçəsini sayın Bəlkə də bu belə gözəl sən dərk elə ki sən daha özəl biri deyilsən Nə mən də mən qaldı, nə də sən o sən deyilsən Unut məni, daha unut məni Burada hava tutxun üstümüzə qara bulut gəlir Həyat ölüm qalım oyunudur, qalan olur qəti İndi silah məndədir, denən ara vurum bəqi Tək kişilər deyil, gəng, gəng Yum gözünü çəkim, təti bəng, bəng Axı gördücə səni hirslənirəm Görmək istəmirəm, istəmirəm daha səni görmək Kim dedi ki, sənə geri dön gəl Bu sevgi salır bizə kölgə Getməlisən qabaqdadır dön gəl İstəmirəm daha səni görmək Kim dedi ki, sənə geri dön gəl Bu sevgi salır bizə kölgə Getməlisən qabaqdadır dön gəl Biz layihələr haqqında danışdıq. Sadəcə olaraq mənə çox maraqlıdır. Bax, bu layihələri hansı aralıqdan bir davam edirsən və nə kimi layihələr üzərində çalışırsan?
Mən bacaram ki, tez eləyim. Çünki Hı-hı. çox vaxt ara olmasın. Sadəcə özüm işləyirəm, özüm maliyyələşdirirəm deyə. Bu biraz çəkir, 2-3 ay çəkir. Yəni bacardığım qədər istəyirəm tez bir arasında az vaxt olsun aralarında. 2-3 ay olur əslində. Çatdıra bilirsən. Hə. Amma yorğun yəqin ki, zaman alır. Hazırlaşma, çox... proses. Yox, belə yorulmuram əslində. Bu işi sevirəm deyə heç yorulmuram. Əksinə çox belə həvəslə gözləyirəm. Damağının atın, damağının atın görüm necədir. klip nə vaxt çəkilir? Məsələn, bütün günü yazıram uşaqları. Həvəsliyəm, çox həvəsliyəm. Peşəkar musiqi təhsilin var, yoxsa necə? Xeyr, çünki ifaların çox gözəldir, sanki bir musiqi təhsili almış kimi ifa edirsən. Ümumiyyətlə, var təhsilin yoxdur. Heç bir təhsilim yoxdur. Amma düşünürsən gələcəkdir. Hə, artıq başlamışam vokal dərslərinə. Hı-hı. Bu şərtdir məncə. Bəli. Daha professional görsənmək üçün. Əlavə nə işlə məşğulsan? Bax, bu musiqidən əlavə hər hansısa bir işlə məşğulsan, yoxsa necə? Bəli, özüm turizm sektorunda çalışıram. Yenə dediyim kimi özüm-özümü maliyyələşdirirəm. Maaşımı alıram, verirəm mahnılara, kliplere, belə. Bəs işlə belə deyə də o layihələr ki, bu qədər tez bir zamanda layihələr hazırlayırsan, çatdırmaq yəqin ki, problem olmur. Yolunda olur, təbii ki, olur. Amma iş yoldaşlarım, yəni bizim supervisorlar hamısı bilir nə işlə məşğul oluram. Ona görə mənə şərait yaradılır. Şərait yaradılırlar. Həmişə dəstək olurlar. Get, get, bu dəfə olar. Gələn dəfə olmaz. Gələn dəfə yenə çox icazə alırsan, yoxsa necə? Yox, yox. Yox, çox icazə almıram. Çalışıram mən ümumiyyətlə axşam olsun. Axşama artıq işim bitir. Ona görə. Amma olur da belə çəkilişdə. Bəs harda daha çox çıxış edirsən? Sən harda daha çox dinləyə bilərlər? Çıxış eləmirəm heç yerdə. Heç yerdə çıxış etmirsən. Fikrin var gələcəkdə, məsələn, sən izlənirsən, səni dinləyirlər, yoxsa sadəcə sosial mediada klip şəklində davam etmək istəyirsən? Təbii ki, çıxış eləyəcəm. Zamanla bunlar olacaq. Sadəcə istəyirəm daha tanınım, daha professional olum, sonra rahat. İstədiyin qanarar qarşılığında. Yəni, və kompleksiz şəkildə çıxım ifa eləyə bilim. Kompleks dərkən? Var. Var kompleksin. Utancaqam biraz kompleksdir. Heç, bax, məsələn, təsəvvür elə ki, bir artıq hələ heç o gözlədiyin zirvələri fəth etməmişsən. Amma mənə elə gəlir ki, çox sevinirsən. Televiziyanın dəvətləri necə gedirsən, yoxsa yox? Qəbul edirsən dəvətləri? Dəvət çox gəlir əslində. Utanmırsan ona. Yox, dəsə, əvvəl həyəcanlanıram. Həyəcanlanıram. Bu da normaldır, çünki mən kamera içində böyüməmişəm, yəni dəvət gələndə də araşdırıram, baxıram, bir dəfə çıxmışam, yəni və sizin verilişə baxdım, bəyəndim, gəlmək qərarına gəldim. Daha keyfiyyətli yerlərə gedirəm, belə deyim. Təşəkkür edirək. Biz inanırıq ki, bax, necə sən və sənin simanda bir çox gənclər həqiqətən də Azərçaya inanaraq gəlirlər. Çünki Azərçay həqiqətən də, bax, sənin dediyin kimi səviyyəli və belə deyək, köklü, əsaslı bir layihələrdən hər zaman izləyicilərin görüşünə gəlir. Çaydan əlavə, çünki çaya artıq təsdiq olunmuş bir brenddir. Bax, çıxışların olur televiziyada, dediyin kimi bir dəfə dəvət almışsan. Amma çox maraqlıdır ki, bizim nə qədər acı da olsa, komersiya məqsədli ödənişlə qəbul edirlər bəzi ifaları. Amma sənin musiqilərin radiolarda ödənişsiz, belə deyək də, playlistdə olur. Bəli. Yəni, ilk dəfə məsələn bunu biləndə, deyən ki, sevinərsən, çünki mənə elə gəlir ki, kim olsa sevinər. Bəli. Artıq 3 radioda gedir hər bir mahnım. Çox sağ olsunlar. Təbii ki, sevindim. Yəni, əziyyətin bəhrəsini görəndə daha da həvəslənirəm. Onlar özləri görüb bəyəniblər. Yəqin ki, istəyiblər ki, radiolarında keyfiyyətli musiqilər geçsin. Amma sən də dediyin kimi əziyyətə dəyər vermək həqiqətən. Dəyər verirlər, bəli, çox sağ olsunlar. Və bu mənə daha da doğrudan həvəsləndirir. Deyirəm, dayanma, hələ gedirsən. Təklif edirəm sənin ikinci ifanı da alaq. Hansı mahnını ifa eləmək istəyirsən? Sevdim mahnısını istəyərəm. Çünki çox adam məni o mahnı ilə tanıyıb. Çox gözəl mahnıdır. Buyuruz.
kal yanımda. Gelme ayacağım, sensiz olsam da. Sessiz gideceğim, seni sevsem de. Ağlımı itirsem de. Gülüşünü görmesem de. Gizlince bakıp susacağım. Gözyaşımı görmesem de. Ben sevdim seni nece gece gündüzü sefir onu görmeden. Ben sevdim seni nece ay aşık güneşe özü bilmeden. Ben sevdim seni nece dalgalar denizi kıskanır özünden. Ben sevdim seni nece sevdim düşünmeden. Ben sevdim seni nece gece gündüzü sefir onu görmeden. Ben sevdim seni nece ay aşık güneşe özü bilmeden. Ben sevdim seni nece dalgalar denizi kıskanır özünden. Ben sevdim seni nece sevdim düşünmeden. Sessiz gideceğim, seni sevsem de. Ağlımı itirsem de. Gülüşünü görmesem de. Gizlince bakıp susacağım. Gözyaşımı görmesem de. Ben sevdim seni nece gece gündüzü sefir onu görmeden. Ben sevdim seni nece ay aşık güneşe özü bilmeden. Ben sevdim seni nece dalgalar denizi kıskanır özünden. Ben sevdim seni nece sevdim düşünmeden. Ben sevdim seni nece gece gündüzü sevir onu görmeden. Ben sevdim seni nece ay aşık güneşe özü bilmeden. Ben sevdim seni nece dalgalar denizi kıskanır özünden. Ben sevdim seni nece sevdim düşünmeden. Güzel mahnıdır və mahnı həqiqətən də bəlkə də başqası fərqli formada ifa etsə bu qədər gözəl alınmazdı. Amma sənin tam özünə görə, öz janrına, öz stilinə görə çox uyğun bir mahnıdır. Bax, az öncə səninlə biz layihələrimiz haqqında danışdıq və dediyin kimi 2-3 aydan bir istəyirsən yeni layihələr eləyə. Bax, bəzən elə gənclər olur ki, istəyir nə isə böyük bir layihə gəlsin və buna görə aylarını həsr edir. Var elə bir layihə gələcəkdə sənin fikrində? Təbii ki, var, olacaq. Sadəcə step by step attım və attım. O, mən belə tez parlamaq istəmirəm əslində. O tez alışan tez sönər söhbəti. Həm də istəyirəm görüm hər pilləsini görüm bu necədir, bu necədir. Elə özümü daha rahat, uğurlu hiss eləyərəm. Əgər mən məsələn 2-3 ilə istədiyim yerdə olsam, nəinki bir günə olsam. Təbii ki, bu olur. Amma istəmərəm, yəni, birdən-birə tanınım. Layihələr olacaq, ağlımda var çox şey. Bəlkə danışmayayım bu barədə, yoxsa danışmayayım. Olar, necə istəyirsən, amma daha sonra layihələrin gerçəkləşəndə mütləq bizimlə yəqin ki, onu paylaşacaqsan.
mahnıların mövzularını nəyə görə seçirsən? Çünki mahnıların mövzuları genəldə sənin ifanda, repertuarında fərqli olur. Onları nəyə uyğun seçirsən? Sözlərini əslində, yəni mənim mahnını təqdim eləyəndə ilk məsələn Abbas İsmailov Sevdim və Bir Var mahnısının müəllifləridir, müəllifidir. O studiyaya getmişdim. Mənə dedi ki, bax, təzə albom çıxaram. İçində güvəndiyim 2 dənə mahnı var. Gəsənə görsədim. Bu mənim mahnılarımdır. Mən də qulaq asım. Dedim, o sənin deyil, mənimdir. İkisini də aldım əlindən bu mahnıların. Mahnıya qulaq asdım. Həm kantas xoşum gəldi, həm tərz olaraq, həm sözləri xoşum gəldi. Yəni, bir mənə aid deyil məncə onun sözləri. Heç bir mahnımın. Cümləsi, hansısa bir cümləsi ola bilər, amma ümumi mövzu mənə aid olmur. Elə görmürəm yəni özümü. Sadəcə oxuyuram. Kim özünü götürür? Bax, adətən deyirlər ki, mahnının sözlərini yaşamasan, yəni nə mənada yaşamasan, o hissləri tam dərk etməsən, onu tamaşaçıya, dinləyiciyə çatdırmaq biraz çətin olar. Beyninə xəyallar qoran başlayıram o. Elə olur yəni. Sadəcə oxuyuram. Kim özünə nə götürür tamaşaçılar. Belə yəni. O zaman mahnının mənimsəməyi sən dinləyicilərə bıraxırsan. Bax, elə bir yerli müğənni var ki, baxanda az da olsa elə bil özünü görmüş olursan, onun dəsti xətti ilə getmək istəyirsən. Təbii ki, sənin öz yolun ayrıdır. Amma baxanda hardasa sənə daha yaxın hissedirsən. Rihanna. O mənim idealımdır. Yox, yerli müğənni. Yerli də. Yoxdur elə. Bizimkilərdən o qədər yoxdur, amma daha çox xarici estrada üstünü versən. Yox, bizdə də təbii ki, var mən bəyəndiyim, məsələn, səsini bəyəndiyim, işlərini bəyəndiyim. Daha çox məncə Natıvan Həbibidir məncə. Bəli. Amma yəni bizdə, yalandan deməyim belə, playlistimdə demək olar yoxdur Azərbaycan. Yəni bu yəki xanalıq deyil sadəcə, yəni qulasa bilmirəm. Amma məsələn, radioda qoyurlar, eşidirəmsə mahnını, onda qulaq asaram, amma sırf mənim playlistimdə yoxdur, yalan deməyim. Bəs kişi müğənnilərdən kimi dinləyirsən, yerlilərdən, Azərbaycanın? Yadıma gəlmir. Belə baxıram, sənin marağın daha çox xarici estradaydı. Bəli, amma bizdə də təbii ki, uğurlu, yəni mən baxmışam, məsələn, işlərinə demişəm, necə gözəl oxuyub, necə gözəl aranjımın. Məsələn, Zamin... Mən özümü onun işlərində, yəni bəzilərində deyirəm, bu, mən oxuya bilərdim, məsələn. Var elə bir mahnı ki, gələcəkdə repertuarıva salmaq istəmirsən və fərqli, belə deyək, hip-hop janrına daha yaxın aranjman elətdirib ifa etmək istəmirsən? Yəni, yer Zamiqdə? Yox, ümumiyyətlə, Azərbaycan estradasında. Bax, az öncə qeyd elədin ki, Zamiqdə var, deyirsən ki, mən bunu ifa edərdim. Məsələn, Elşad Xosiyyə Zamiqlə olan dueti özü bilər, çox xoşum gəlir ondan. O, mən oxuyardım məsələn. Xarici estradalarından Rihanna'nı çox bəyənirsən, bəyəqları deyil. Dua Lipa'nı çox bəyənirəm. Siyanın səsi, yəni, çox idealdır. Adətən olur qonaqlarımız və yaxud da ki, elə özümüzdə sevdiyimiz müğənnilər var təbii ki, Azərbaycan estradasında, amma hal-hazırda sən belə baxıram ki, daha çox sevirsən xarici estradanı. Səncə bizimkilərdən, yəni nə çatmır, belə deyək də, sən həm playlistivə düşsünlər, həm də ki, bax, onları sevdiyin qədər daha çox simpatiya göstərəsən? Maraqlı sualdır. Məncə, ümumiyyətli sistem bizdə səhv qurulub əvvəlcədən. Orada, məsələn, necə deyim, gedişat başqa cürdür. Məsələn, hansı production görür, gənc bir istedadı görür və onu maliyyələşdirir. Daha sonra ondan gəlirini götürür o heç. Amma bizdə başqa cürdür. Məsələn, bizdə kimsə nəsə iş görmək istəyirsə, sən özün eləməlisən. Məsələn, mən necə işləyirəm və pulumu qoyuram. Orada, məsələn, daha keyfiyyətlidir, kliplər daha keyfiyyətlidir. Bəlkə bu mənim beynimdə qalıb. Çünki hər kliplərində nəsə maraqlı nəsə var. Klipləri çox profesional olur. Klipləri profesional olur dedikdə, o zaman sən, belə deyək də, bir növ rejissorlarımızı da işlərindən o qədər razı deyilsən. Elə çıxır. Sən mən qovacaqlar, Azərbaycan. Çıx, get.
Yok, tabii ki bizde de var. Hı-hı. Ama bizde yani her şey puldur. Yani pulun varsa ya çekeceksen. Tabii yani ki. Yani istediğin maddi kimi bir şey, maddiyat. Yani sistem bence yine deyirəm bizde düz değil. Ona görə bir növ bilirsən nə oxşadı? Məsələn, toyda ifa edən müğənnilərə yaxşı baxmırlar. Amma müğənnilərin çoxu şənliklərində iştirak edib qazanırlar ki, sənətlərində önə geçsinlər. Bəli, yəni. Mən də eləyəcəm. Gələcəkdə ümumiyyətlə daha çox sən xarici estrada belə deyə də çəkir. Gələcəkdə karyeranı başqa ölkədə davam etdirmək istəyirsən, yoxsa sadəcə bizim ölkəyik? Elətdirəcəm. Hı-hı. Ama ya ingilis dildə təbii ki oxuyacağam ingiliscədə, ama yani bir məqsədim var ki bir mahnım olacaq Azərbaycan dilində, ama onu bütün dünya tanıyacaq o mahnını. Yani ən böyük məqsədim budur. Azərbaycan dilində bir mahnı və onu bütün dünya tanıyır o mahnını. İnşallah bu məqsədinə nail olarsan, çünki məqsəd olanda insan bilir nəyə görə çalışır, hədəfinə doğru da irəliləyir. Bax, bu məqsədində də biz səni dəstəkləyəcəyik mütləq. Azərçay bütün gənc istedadlara, ümumiyyətlə bütün istedadlılara hər zaman dəstək olur. Sağ olsunlar. Sənə çox təşəkkür edirəm bugün bizim qonağımız oldun. Çox böyük bir belə deyək, müsbət aura aldıq səndən. Sonuncu mahnı hansı olacaq? Hansı mahnını Get mahnısını ifa eləmək istəyirəm. Sözü, musiqisi Clavis'ə aiddir. Mix Mastering Şamxal Drag Snows Production'dan. Çox təşəkkür edirəm bir daha. Buyur ifanı dinlə. Biz sizinlə savalaşıq. Biz də gedirik. Gedirik, çünki gələn həftə yenidən gələcəyik Azərçay YouTube kanalına. Azərçayın təqdimatında görüşmək ümidi ilə. Sağ olun. Aramızda olan ayrılıq zəfərindən Kimə nə qədər düşüb onun zərərindən Də kimin zərəlində sevginin şansı yoxdur Heyf mən də datdım onun zəhərindən Hər səfərində göz yumuram səhvlərinə Yuxusuz gecələrim qarışıb səhərimə səbəbinə Çəkir əzab ürəyim bu qədər istəmirəm Heç bir ümid gözləmirəm səndən bir də Get Dilim susur gözlər deyir get Yoxdur ümid dönmə geri get Günahınla savabınla get Get Baxma geri dönmə geri get Dilim susur gözlər deyir get Yoxdur ümid dönmə geri get Günahınla savabınla get Get Baxma geri dönmə geri Dəyişib insanlar Dəyişib zəmanə Saf məhəbbətə verilmir zəmanət Yalanları bir-bir atıram dənizə Xeyri yoxdur ürəyim ətik səndə imarət Elə bir duadır ki cavabsız ibadət Sevginin ifrətlə necə edim ifadə Qalmayıb iradə Olumur idarə Bütün hisslərim tək səndən ibarət Dilim susur gözlər deyir get Yoxdur ümid dönmə geri get Günahınla savabınla get Get Baxma geri dönmə geri get Dilim susur gözlər deyir get Yoxdur ümid dönmə geri get Günahınla savabınla get Get Baxma geri, dönmə geri